Bugün Kənd Təsərrüfatı Naziri Şalva Pipiya və Kənd Təsərrüfatı Layihələri İcarədarı Agentliyinin direktoru Marneuli də qonaq oldu. Onlar Lomtagora çeşidli sahələr Kənd Təsərrüfatı müəssisəsinə baş çəkdilər. Hazırda MMC Lomtagora taxıl quruducu saxlama ambarı təsərrüfatını həyata keçirməklə məşğuldur. Bir aya müasir texnologiyalarla təchiz olunmuş təsərrüfatda 5000 ton taxıl emalı və saxlanması mümkün olacaq. Nazir həmçinin taxıl emali ilə maraqlanan fermerlərlə də görüşərək, onlarla birlikdə Lomtagora təsərrüfatında taxılın müxtəlif növlərinin əkildiyi sahələri gözdən keçirdi. Biz bugün çox maraqlı bir tədbirdəyik. MMC Lomtagora endirimli kredit ala bildi. İndi müəssisə ciddi təsərrüfat sahəsi ilə məşğuldur. Nəticədə 10 tonluq məhsulu emal etmək, 5 tonluq məhsulu isə mühafizə etmək mümkün olacaq. Bilirsiniz ki, kənd təsərrüfatı bu hakimiyyətin prioritet məsələlərindəndir. Ölkə miqyasında kifayət qədər böyük torpaq sahəsi əkilir. Belə qısa müddətdə bu cür ciddi işi həyata keçirməyimizin mümkün olması çox sevindirici haldır. Lomtagora taxıl əkimi və emalı sahəsində inkişaf etmiş müəssisədir. Bu il 10 tonluq məhsulun emalına nail olmalıyıq. Layihə artıq özünü doğruldub. Gələcəkdə mütləq bu sahəni genişləndirməyə çalışacağıq. Başlıyor bazda hutera.